Başdan başım şey yoktu. Ben uşaq olanda benim anam rəhmətə gitmişti. Ben bilmiyordum anam rəhmətə gitmişti. O vaxt benim bibim dedi ki, benim anam rəhmətə gidip. Çata bilmedim, onda benim uşaq evine apardılar. Polis əməkdaşları beni apardı uşaq evine. İnsipiyat şikolada xüsusi təlim tərbiyə müəssisəsində mədrəsəmdə açılmışdı. Ben orada 3 yıl kaldım, ondan sonra kaçtım orada. Ben çölde olan vaxtı, ben işleyirdim. Stroika'da işleyirdim, pul bana bəs eləmirdi. Həm məşq üçün, həm dərəcə belə yemək üçün, yatmağa yerim, qalmağa yerim üçün bəs eləmirdi. Belə bir 2 gün keçdi, gördüm ki, heç nə mənə bəs eləmir. Getdim bir xarici vətəndaşa yaxınlaşdım, pul istədim, vermədi. Mənə başqa bir rəftar elədi, mən də onu vurdum. Vurdum, pulunu götürdüm, kəldim düşdüm. Türməyə. Juvenile ədliyyə saatlarının aparılması uşaqların məhkəmələr tərəfindən ağır cəzalara məruz qalmamasına, artıq milli və beynəlxalq qanunvericilikdə nəzərdə tutulduğu kimi böyüklər kimi cəzalandırılmamasına və hər hansı bir cəzada ağır cəzadan daha çox alternativ xidmətlərə yönləndirilməsi imkanları üçün şərait yaradacaqdır. Mən əqiqdən bura gəlib çıxmağım şərtdir, çünki əslində qərar mən bunu eləməzdim. Bir səhvdir qərar verədim, amma birinci tutuluşma görə mənə 9 il vermək, mən şəxsən razıdır. Çünki mən az qala bilərdim, mən də istəyirəm çıxanda, inşallah. Nəyələ isə məşğul, mən istəmirəm də acı bir əqal. Burada qala-qala çürüyürəm. Ben de istemiyorum. Təcrübə göstərir ki, uzun müddət azadlıqdan məhrum edilmiş uşaqlar həm təhsil hüququndan məhrum olurlar. Çünki onlar uzun müddət təhsil aldığı, bilgi olan dostlarını itirirlər və bu onlara çox böyük psixoloji bir təzyiq göstərir. Və eyni zamanda artıq onlar öz həm yaşıdları kimi vaxtlarını təhsilə deyil, hansısa bir cəza çəkməyə yönəldirlər və bu onlarda bir ağır psixoloji depresiya yaradır. Bir neçə misal da çəkmək istərdim. Mən təkcə bu saxlama şəraiti və uşaqlarla işləyən şəxsin professionallıq bacarının artırılması və eyni zamanda onların rəftar məsələləri deyil, eyni zamanda uşaqların ehtiyac duyulan bu təhsil səviyyəsinin, təhsilin keyfiyyətinin artırılması məsələsi və eyni zamanda onların cəmiyyətə adaptasiyası məsələsi, çətin tərbiyə olunan, qanunla ziddiyyətdə olan uşaqların profilaktikası məsələsidir ki, bu da bizim fəaliyyətimizdə ön sırada durur. Heç kim onun uşağının bir oyun olmasını istəmir. Artıq hamı onu bir yad cinayətkar kimi görür və bunun nəticəsində o uşaqlar bəzən istəmədən belə özlərini yenidən cinayətə meyil etməkdə görürlər. Çünki artıq hamı onu özündən uzaqlaşdırır və hamı onları sanki bir lazımsız bir insanlar kimi hiss edir. Düzdə onu zaman görsə də cinayət olardı. İnşallah Allah bilir. Çıxanda mən bu səhvləri bir də eləməyəcəm. Çünki bu səhvləri mən məsləhət də görmürəm kimsə qeysin, kimsə tutulsun. Mən öz yaşadılarıma da demək istəyirəm ki, heç belə qəbirə düşməsinlər. Buradan çıxanda mən belə ki, bir yol seçmişəm. Məşqçi olmaq istəyirəm, bir məşqlə davam eləmək istəyirəm. Öz seçdiyim yoldur.
O elə bilənə daş götürdü, iki dənə. Birini mənə verdi, birini özündə saxladı. Bən nə layiq sözlərlə ailəmi təhqir etdi. Yəni ki, sən bunu eləməsən, yəni budur. Yəni belə bir nə layiq sözlər, ifadələr işlətdi. Mən də ona görə bu cinayətdə təşəbbüsüm oldu. Yoxsa belə başqa cür mümkünəti yox idi ki, mən necə deyim, o cinayətdə mən əlim olsun. Yəni, belə verdi, vurduq, aynaları qırdıq. Elə bil, girdik içində, yəni siqaret deyil, bıçaq idi, pul idi, nə bilim, xırda-xırışda və s. şeyləri yığıb çıxdıq. Ondan sonra da ki, yəni, tutulduq. Yəni, mən həbs ona görə düşmədim, nəyə görə? Yəni, həm ilk cinayətim idi, həm də ki, az yaşlı olduğuma görə. Yetkinin yaşına çatmayanlarla bağlı ölkəmizdə bu gün davamlı olaraq islahatlar davam etdirilir. Və biz istəyərdik ki, yetkinin yaşına çatmayanlar haqqında qəti imkan tədbiri, həbs tədbirindən adekvat tədbirlərin seçilməsi ən əsas götürülsün. Bu mərkəzdə 3 istiqamətdə iş aparıldı uşaqlarına, ya aparılır. Bu, hüquqi xidmətdir, psixoloji yardımdır və sosial xidmətdir. Yəni, uşaqlarla, ailələrlə aparılan işdən biz nəyə nail olmuşuq ki, yəni, cəmiyyət və xüsusilə də ailə üzvləri və psixoloq, sosial işçi, hüquqşünaslar köməkli göstərir ki, uşaq bu cəmiyyətdə inkişaf eləsin. Həm mənəvi baxımdan, həm fiziyoloji baxımından. Çünki türmə həyatında bu şeylərdən uşaqlar təcrid olunurdular. Mərkəz belə bir, necə deyim, bu necə mənə kömək oldu? Yəni, bu həm psixoloqla danışmağım, həm bunların, necə deyim, mənə qarşı olan sevgisi, sevgisimi deyim. Məni, yəni, həqiqətən, mən valideynim belə eləmirdi. Yəni, bunlar mən düz yola çəkdi. Fərid Natama Malədə böyüyüb. Özü tez təsir altına düşən uşaqdır. Yəni, ananın himayəsindədir. Ana da ki, o qədər ciddi nəzarət edə bilmir. Yəni, çox işlərimdə kömək oldu, necə deyim. Məsələn, bir dəqiqə idmanda indi yazdıracaqlar. Yəni, necə deyim, bura tamamilə təmənnasız, pulsuz da belə demək olar ki, hər şeyə pulsuz eləyir. Fərid kimi tez təsir altına düşən uşaqlar həbsxanaya düşən zaman çox təbii ki, orada da təsir altına düşür və orada başqa cinayətkarlara qoşunur və bunun da cinayəti get-gedə böyüyür. Bu baxımdan heç də düzgün deyil, yəni heç mən də onun tərəfdarı deyiləm həbsxanaya düşməyin. Yəni həbsxanadansa, yəni bizim mərkəzə gəlməyi, burada onun həyatında çox böyük dəyişikliklər baş verə bilir. Və o uşaqların rehabilitasiya və yenidən həyata qaytarılması üçün istər sosial orqanlar, istər daxili işlər, istər digər aidiyyatlı təşkilatlar tərəfindən profilaktika tədbirləri bir daha gücləndirilsin. Hər bir halda insanın cəmiyyətdən təcrid olunmadan geniş cəmiyyətdə, geniş əhatə dairəsində tərbiyə olunması həm səmərəlidir, həm də böyük nəticə, yaxşı nəticələrdir. Ümumiyyətlə, bu şəxsin rehabilitasiya mərkəzinə göndərilməsi onun yetkinlik yaşına çatmayanın mənafiyinə xidməti nəzərə alınmalıdır. Thank you.
nəyə gətirib çıxaracaq, əgər dayansa? Valideynlərin müraciət edəcəyi bir yer olmayacaq. Uşaqların müraciət edəcəyi bir yer olmayacaq. Cinayətkarlığın sayı artacaq. Mənim 12 yaşım var. Mən anamla dalaşdığımına görə evdən qaçmışdım. Yəni, Bakıda gəzirdim. Daha sonra isə mənə polislər tutdu, bölməyə apardılar. Yox, həm atasına, yox, atası da yəni, tam şəkildə biraz içən idi. Yəni, evə pul gətirməyə, yəni, o ailə canlı insan deyildi də. Mən də anam cilində şərait daha yaxşı idi yaşamaq. Dolanmaq, hər tərəfli. Amma orada elə idi ki, orada istikidən başqa-başqa şey görmürdü. Mən indi bunu cəzə mənasında apardım ki, artıq atanla yaşamalıyıq. Qalaraq evdən qaçmaq üstün tutmuşdu və özünə bir sığınacaq olaraq küçəni, küçədəki uşaqları yəni ki, özünə bir ailə olaraq seçmişdi. Qızların küçədə gecələməsi oğlanlara baxanda daha da belə deyək, təhlükəlidir. Gecə həyatı və bir qızın necə qidalanacağı, harada qalacağı və bir neçə kimin yanında, hansı kimlərin yanında olacağı, hansı əhatədə düşəcəyi çox vacibdir. Bir gün mən həkimə gedəndə metroda oxudum bu qaynar xət. Gəldim da evə, heç hər yerə əl atıram, heç nəyə gücüm çatmadı da bunu bu vəziyyətdən çıxartmağa. Özüm də ximiyə qəbul etmişəm, ağır da vəziyyətdə. Zəng elədim qaynar xətdə. Sonra məni göndərdilər, dilə hansı rayonsa, Nizami rayonu, məni bu mərkəzə yönəltdilər. Sonra mən gəldim yəni bu mərkəzə. ...15 yaşımda anam xəstə oldu və mən bu ərəfədə çox stresdə keçirdirdim, həm anam, həm də mən. Amma bura mərkəz mənə çox böyük kömək olurdu. Hər həftə demək olar mənə tez-tez çağırır. Bu mövzuda məni ümidləndirdilər ki, xəstəyi sağalacaq. Anamla da görüşürdülər, mənlə də. Daha sonra məni tədbirə aparırdılar, xoş ünsiyyətdə olurdum. Pozitiv enerji alaraq mən bu özümə daha çox güc topladım. Bunlar hamısı təbii ki, Lalənin bir şəxsiyyət olaraq dəyişməsinə gətirib çıxardırdı. Çünki o görürdü ki, o tək deyil, hər qrup işində iştirak edərək görürdü ki, biz burada bir ailə kimiyik və onun kimi başqa uşaqlar var. Çünki bu proqram nəinki cinayət törədən uşaqla, hər halda o addımı atmağa hazırlaşan, artıq bu təhlükəli vəziyyətdə yaşayan, preventiv tədbirlərə ehtiyacı olan, yəni bu profilaktik tədbirlərə ehtiyacı olan uşaqların yardımdan yararsız qalmasına sövq olunacaqdır. Ona görə də biz həmişə hər zaman hesabatlarımıza da qeyd edirik ki, bu proqramın davamlılığı mütləq lazımdır. Bir də hələlik yaxşıdır. Yəni, mən bilmirəm, yenidən mən ağırlaşıram, vəziyyətim xəstələyib geri qayıdıb. Mən yəni qorxuram ki, sevinç bir də, mərkəz də yoxdur. Yəni, bir də qayıdar əvvəlki vəziyyətimdən çəkinirəm. Mən şəxsən evdən qaçırdım, qardaşım cümlən dalaşırdım. Dalaşandan sonra mamam cildə cəhəb tutamıyordum. Mən də mamam cümlənə dalaşandan sonra çıxıb getdim. Yıl olurdu 12 cümlə, yıl olurdu 11 cümlə. Mən baxırdım,
9 saat, 8 gün, 7 gün belə qalırdım. Qalandan sonra da qayıdırdım evə. Fərhad mərkəzə gəldiyi müddətdə, Fərhadı mərkəzə cəlb etdiyimiz müddətdə onun evdən qaçmaları var idi. Qaçmaların səbəbi isə ondan ibarət idi ki, valideyni o işləmək istəyirdi, amma valideyni isə qoymurdu onu işləməyə. Və bu nəticədə o dəfələrlə evdən qaçmaq məcburiyyətində olmuşdu və evdən qaçdığına görə küçə uşaqları ilə münasibətdə olurdu və o münasibət nəticəsində fiziki və cinsi zorakılığa məruz qalmışdı. Fərhad tanış olduğu uşaqla gölə, Azos deyilən bir yerə çiməyə gedirlər. Orada da yenə cinsi əlaqədə olurlar bir-birlə və sonra evə yola düşürlər. Evə yola düşəndə tır şoförünə, yük maşının şoförünə tanış olurlar və o deyir ki, sizi evə aparırım. Və bunların başını aladaraq onlara qarşı zorakılıq tədbiq edir və onları zorla onların cinsi əlaqədə olur. Və evə aparmır, lakin onlara qarşı cinsi zorakılıq edir və bunları Gürcüstan territoriyasına keçirtmək istəyir. Də çatanda, Gürcüstan sərhədinə çatanda polislər tərəfindən tutulurlar və sərhəd qoşunları xidmətinə təhvil verilir uşaqlar. İkinci məsələ ondan ibarətdir ki, artıq uşaq polis inspektorlarının düşüncəsi dəyişdi ki, uşağa necə yanaşmaq lazımdır. Yəni, onlar bu proqramın mahiyyətini dərk etdilər və başa düşdülər. Artıq nəinki onlar iş başında, hətta tədris ocaqlarında artıq cavan kadrlar bu sahəyə yönləndirilir və uşaqla işləyən, uşaq sahəsini seçən inspektor bilir ki, uşaqla hansı sahədə necə çalışmaq lazımdır. Bu gün juvenile ədliyyənin tətbiqi ilə bağlı, inkişaf etdirilməsi ilə bağlı ölkəmizdə, o cümlədən Daxili İşlər Nazirliyi sistemində, bir çox şəhər rayon polis orqanlarında həmin həssas uşaqlarla davranmaq üçün uşaq polis otaqları yaranmışdır. Baştan mərkəzə qoşulandan sonra evdə mamcə dəyişirdi. Həm mən oynayırdım, zəlçirdim. Evdən qaçmağa qərarımı dəyişdim. Ondan sonra qaçmadım. İndi ki, qaçmadım da. Həm evdə oynayırdım, qardaşım cəminlə barışmışdım hamısını. Sonra dalaşmaq çıxmadı mənlə mərkəz üçün. You need to take measures early, and you need to be very well of the fact that you cannot treat a minor as you treat an adult. And I think whatever we do a good investment if we try to address these problems early, because it's also not only a problem perhaps always of a minor, it can be a wider family issue. O qlobal problemi yaradan nə oldu? Onun valideynlərinlə emosional bağlılığın olmaması. Bu uşağın nə ataya, nə anaya qarşı tam olaraq emosional bağlılığı yoxdur. İnsanın kiməsə bağlılığı olanda o, onu düşünərək nəyəsə əl atmır. Amma burada isə boşluqdur, boşluq yaranıb. Və bu illər ərzi onu göstərdi ki, uşaqlar belə deyək, alternativ tədbirlərə yönləndirdikdə daha yaxşı həyata gedirdilər. Nəinki onlar məhkəmə zallarında olduqda və yaxud hansısa bir müəssisələrdə yaşayarkən, yəni qalarkən.
Here in Azerbaijan, there's a lot of good work that's been done in this area. It's led by the Ministry of Justice and Internal Affairs, supported or alongside the Ombudsperson's Office and the ASAN service as examples, and supported by organizations like UNICEF and our partners in the European Union. And what we're seeing is a move towards much more child-focused, community-based alternatives for children who have committed crimes or got into some form of trouble. And it's also supported by others who work in the judiciary, by the police officers, by social workers and other legal professionals. Now, if we are to sustain that important work and if we are to see those reforms extended down into the community, of course it relies upon sustained investment. And we do look to the government to take a leading role in providing those investments.